Medical Media təqdim edir. Salam, hər vaxtınız xeyir olsun dünyanın ən gözəl xanımları və ekran qarşısında bizi izləyən bütün izləyicilər. Yeni gündə eyni saatda, amma bayram buraxılışınızla qarşınızdayıq. Bugün 31 dekabr, Dünya Azərbaycanlıların Həmrəylik günüdür. Bu münasibətlə Dünya Azərbaycanlıların səmimi qəlbdən təbrik edirəm. Hamımıza ruzulu, bərəkətli, sağlamlıq dolu bir il arzulayıram. Mən də Ayanın sözlərinə və təbriklərinə qoşuluram. Bütün Azərbaycan xalqını Dünya Azərbaycanlıların Həmrəylik günü münasibəti ilə təbrik edirəm. Və təəssüf edirəm ki, Aytan bugün işlərinin çox olduğuna görə bugün bizimlə olmayacaq. Efir vasitəsilə Aytanı salamlayıram və tezliklə yanımızda görmək ümidi ilə deyirəm. Təbii ki, biz də həmkarımızı yanımızda görmək istəyirik. Bu günlərin bayram buraxılışı olduğuna görə xüsusi bir proqramımız olacaq. Çox maraqlı olacaq, əziz tamaşaçılarımız. Müxtəlif. Kiçik bir sir verirəm sizə. Çox maraqlı simalar, mütəxəssis qonaqlar, ümumilikdə yeni ilə əhatə eləyən çox maraqlı bir verilişimiz olacaq. Sənin üçün 2021 nə ilə yadda qaldı? Mənim üçün 2021-də olan bir dəyişikliyi deyəcəm sənə, mən televiziyada aparıcı qismində çıxış elədim. Yəni, bu mənim üçün ən böyük dəyişiklikdir həyatımda. Yəni, bunu qeyd eləyə bilərəm. Yəni, hamı üçün də maraqlı olacaq mələ gəl. Çox gözəl. Ümid edirəm ki, bu arzularının başlanğıcı olar. Sənin o dəyişikliyin eyni zamanda mənim də həyatımda baş verir. Bu, hər ikimiz üçün də dəyişiklikdir. Ümid edirəm ki, birgə adımlayacaq və adımlarımız da uğurlu olacaq. Əziz izləyicilərimiz, kiçik bir sir vermək istəyirəm. Bugün verilişimiz çox maraqlı olacaq. Odur ki, ekrana daha yaxın əyləşin. Niyə maraqlı olacaq? Nəzərə alsaq ki, bugün bayram çəkilişimizdir. Studiyamız rəngarəng olacaq, müxtəlif qonaqlarımız olacaq, sevimli simalar, mütəxəssis qonaqlarımız. Ümumiyyətlə, bir saat ərzində yeni ilə dair ən maraqlı məqamlar sırf Space-in ekranında sizə yayımlanacaq. Yeni il nədir? Yeni il bizim üçün gözəl süfrə deməkdir. Yəni, bu xanımlar üçün ən vacib detallardan biridir. Hər səhər, yeni il səhəri evlərdə açıldığı kimi bizim studiyada da belə açılıb. Hazırlıqlar gedir və bunun üçün... Bəli, biz xanımlarımızın, hərəmizin bir zövqü var, amma bu dəfə biz bu işin peşəkarına həval edəcəyik. Və mən istəyərdim ki, çox da ara vermədən Miracle Service şirkətinin təsisçisi Bilgeyc xanım Seyidovanı studiyamıza dəvət edək. Xoş gəlmişsiniz Bilgeyc xanım, necəsiniz? Yaxşı olasınız. Yeni il süfrəsi necə olmalıdır? Hansı detallara fikir verməliyik? Bu sirləri bizimlə zəhmət olmasa bölüşərdiniz. Yeni il süfrəsi, bilirik ki, il uzunu hamı yeni ilin gəlişini gözləyir və bununla bağlı istəyirlər ki, məclisləri gözəlliyi ilə seçilsin. Yəni, süfrələrində hər bir detalın daha gözəl olmasını istəyirlər. Mən də bunu sizə kiçik sirlərlə bunu necə edə biləcəyimizi, yəni sadə və şıq bir masanı necə hazırlayacağımızı sizə detallarla göstərmək istəyirəm icazənizlə. O zaman Bilgeyc, gəl keçək masa başına, elə yerindəcə sən bizə, o xırda sənin sir bildiyin, amma bizə bugün açıqlayacağın detalları göstər. Həm də izləyicilərimiz də görmüş olsun. Çünki çox az saat qalıb yeni il süfrələrini qurmaq üçün. Buyur əzizim, nələr etmək olar? Bildiyimiz kimi qarşıdan gələn il pələng ilidir. Bu il mavi pələng üzərində gəlir. Bildiyimiz kimi də pələng ağ-əlvan şux rəngləri sevmir. Daha sadə, daha diqqət çəkməyən rəngləri sevir. Bu səbəbdən də açıq tonlara üstünlük veririk bu il qurduğumuz süfrələrdə. Yəni, adətən qırmızı, tünt rənglərə üstünlük verilir yeni il süfrəsində. Bu dəfə isə gördüyünüz kimi mən açıq tonlara üstünlük vermişəm. Yenə vurğulayıram. Pələng əl-əlvan rəngləri sevmədiyi üçün daha sakit rənglərə üstünlük vermişik. Masada yeməklərə gəldikdə isə, yəni artıq müasir dövrdə süfrəni çox doldurmaq, yeməklərə doldurmaqdan çox xanımlarımız üstünlük verməlidir ki, daha sadə olsun, amma yeməklər məsəl üçün sadə şəkildə yox, daha bəzənilmiş şəkildə, təmtərahlı şəkildə təqdim olunsun. Daha az yemək təqdim edib, daha bəzəkli şəkildə təqdim etsək, daha
yəni maraqlı görsənər süfrəmiz. Bundan əlavə istəsəz mən məsəl üçün görsə də bilərəm ki, necə bu masanı qurmuşam. Xanımlar da mənə elə gəlir ki, bunu bilməyə ehtiyacları var. Məsəl üçün Bilgeys, bu günlərim fikir verim, qızılı rənglərdən aşırı çox istifadə olunub. Niyə sırf qızılı rəngə üstünlük verirsiniz? Yəqin ki, bilirsiniz Ayan xanım, bizi daha çox evlərə dəvət edirlər. Biz xanımlara həri məclisləridir, nişan məclisləridir, bu zaman süfrə qurmağa yardımcı oluruq. Və bizim xalqımız daha çox klassikanı sevir, klassika üstünlük verir. Bu səbəbdən də daha çox tələb olunan qızıl rənglərdir deyə üstünlüyü ona vermişik. Yəni. Çox təşəkkür edirik. Detallara bir az sonra yenidən qayıdacaq. Masada hansı detallardan istifadə etdiyinizi bir az sonra yenə bu söhbətə qayıdacaq. Masadan əlavə xanımlar özü gözəl olmalıdırlar. Ona görə də studiyamıza növbəti qonağımız Aynur Talıblını dəvət eləmək istəyirəm. Make-up artist. Salam, xoş gəlmişsiniz Aynur xanım. Siz studiyamıza görməyə çox məmnunuq. Yeni il masamızda zəhmət olmasa əyləşərdiniz və öz fikirlərinizi deyərdiniz. Çox gözəl. Aynur xanım, yeni il gecəsi xanımlarımız hansı makyaja daha çox üstünlük versin? Abartı makyaja mı, yoxsa biraz sadəliyə qaçsınlar mı? Əslində, yeni il gecəsi, necə ki, Bilgeys xanım vurğuladı, biz süfrəmizin gözəl göründüyü kimi özümüzün də geyimimiz, makyajımız, hər şey bir-birini tamamlamalıdır. Abartıya qaçmaqdan çox pələngilinin, bu il pələngili olduğu üçün pələngin rənglərini bayaq dedi ki, çox rəngli rənglər sevmir doğrudan da. Daha çox soft makyaj, sadəcə bir az parıltı lazım olacaq bizə, bir az qəhvə tonlarından istifadə. Məsələn, qırmızı bir dodaq boyası istifadə edə bilərlər, əgər geyim qaradırsa. Bir az gözləri, kiprikləri vurğulayaraq, çox abartıdan qaçınaraq, vurğulayaraq yeni ilə qədəm qoya bilərlər xanımlar. Simasındakı ən önəmli gözəllik gülüşləridir. Makyajda ən önəmli üz tonunu doğru tapmaqdır. Yəni, üz tonunun doğru yerdə rəngini kullanırsaq, üzümüzü istifadə edərsək, dəri tonal kremimizi və doğru üzümüzün göz rəngimizə uyğun göz çalarlarından istifadə edərsək, məsəl üçün, ala gözlərə daha çox qəhvə tonları, bir az yaşılın boğunuq tonları, çox abartı, açıq rəng, alalvan yox, bir az boğunuq tonları. Bir az da kipriyi vurğulasaq bizə yetərlidir. Xırda toxunuşlarla. Xırda toxunuşlarla, çünki 2022-ci il tendensiya çox sadəlikdən yanadır. Nə qədər ki, qızılı detallar varsa da, bir o qədər də görsünüz, bəzi şeydə geri çəkilirik. Daha çox az detallarla vurğuluyub, bəzi şeydə geri çəkilirik. Makyajımız da elədir, yəni ki, geyimimiz də elədir. Görsünüz, əvvəl daha çox, əgər rəngli paltar giyiniriksə, onu bir modelini sadələşdiririk. Rəngli pomada istifadə ediriksə, dodaq boyası istifadə ediriksə, gözümüzü sadələşdiririk. Elə də ki, yeni ildə rənglərin abartıdan qaçaraq ancaq bir detayda gözəl vurğulamaq lazımdır. Aynur xanım, təbii rənglərə qarşıda üstünlük verirsiniz, yoxsa sizcə necə olmalıdır məsələn? Qarşıda təbii rənglər deyəndə biz insanın üz cizgisinin ən vurğulu yeri qarşıdır. Qaşın da tükünün öz tükündən seçilməyəcək rənglərdə üstünlük veririk. Yəni ki, Allah təala insanı necə yaradıbsa, doğal rəngi o cür rəng verib də. Biz, məsəl üçün, saçımızı boyaya bilərik, ona uyğun qaşımızı boyaya bilərik. Ancaq daxildən gələn, gözünün rənginə uyğun, dəri tənin rənginə uyğun insanın Allah yaratdığı qaşının rəngidir. Ondan seçilməyəcək incə cizgilərlə o qaş işləndikdə daha natural, təbii qaşlar ala bilərik, tək qaşlar yox, elə də ki, biz qalıcı makyajın bütün göz kölgəsidir, göz dibi permanentidir, dodaq permanentidir, bunlar hamısının ən natural bundan tutmuş işləyə bilərik. Yəni, qalıcı şeyin, qalıcı, əgər bir şey qalıcı olacaqsa, bunu daha çox abartmağa, daha tündləşdirməyə gərək yoxdur. Təbiyyə daha çox üstünlük verir. Çünki yusaq belə o getməyəcək, onun üçün ən minimalizmdən başlamalıyıq. Bəs indi aramızda iki cür xanımlar var, bayramı evdə keçirənlər var və restoranı üst tutanlar var. Restorana üst tutanlar haqqında kifayət qədər danışdıq. Bəs evdə bayramı qeyd edən xanımlar
Hansı makyajdan istifadə etməli? Var xanımlarımıza ki, evdə də full makyajdan istifadə edirlər. Nə dərəcədə düzgündür? Evdə məncə o səmimi bu havanı pozar, çox full makyaj eləyib süfrəyə əyləşərsək. Evdə də məncə bayramı evdə keçirmək, yeni ilin o 23-59-u evdə vurgulamaq daha yaxşıdır. Məsəl üçün, sevənlər var, sevməyənlər var. Mən evdə qeyd eləməyi sevənlərdənəm. Sadəcə gündəlik makyajımız qədər makyaj, sadəcə biraz yenə də yeni ilin vurgusunu üzümüzdə hiss elətdirməliyik. Geyimimizdə olsun evdə, ancaq geyimimizə də onu yansıtmalıyıq. Yeni il gecəsi geyimizdən də çox şey asılıdır, əziz xanımlar. Nə geyməliyik? Bu sualların cavabını studiyamıza gələn qonaqdan soruşacağıq. Stilist Vəfa İsazadədir. Buyurun, xoş gəlmişsiniz Vəfa xanım. Biz masamızı qurduq Bilqeyis xanımın köməkliyi ilə. İndi çox o masanın ətrafında necə əyləşməliyik? Hansı geyimlərdən istifadə etməliyik? Necə etməliyik ki, daha gözəl görsənək? Ən az masamıza yaraşaq. Mən burada bir şeyə fikir verdim ki, deməli, dəsmallar mavi rəngdədir. Əslində, pələngili gəlir bildiyiniz kimi və pələngilində mavi rəng çox aktual olacaq. Ona görə ki, bu mavi rəng qeyri-daimiliyin rəmzidir. Yəni, ona görə də yeni ildə qeyri-adi şeylərə hazır olmaq lazımdır. Ümumiyyətlə, yaşıl rəng dəbdə olacaq, amma neytral yaşıl rəng, yəni təbiət rəngləri dəbdə olacaq. Həmçinin pələng neon rəngləri sevmir, neon rənglərdən qaçın. Daha çox firuzəyi, belə rənglərə üstünlüyü vermək lazımdır. Həmçinin pələng ilində, yəni pələng özü açıq saçıqlığı sevmədiyinə görə daha ciddi bir geyimdə yeni ili qarşılamaq lazımdır və həmçinin boz rəng çalarlarında və mavinin çalarları da daha üstünlüyü təşkil edəcək. Nə gözəl, heç biz bunları bilmirdik məsəl üçün. Yeni il gecəsi adətən biz daha digər geyimlərdə özümüzü rahat hiss edirdik deyək, daha şıq görmək istəyirdik deyək. Amma sizin dediyiniz tamamən... Pələng ilində bu tam əksin olacaq. Bəli, bəli. Daha ciddi bir geyimdə, yəni daha qısa ətəklərdən istifadə etməmək, pələng məsləhət görür əslində. Və təbii ki, mavi rənglərin çalarlarını qeyd elədim və həmçinin aksesuarlara gələndə həddən artıq daş qaşlı aksesuarlar, yəni yeni il gecəsində aktual olmayacaq. Burada daha çox mirvari aktual olacaq və həmçinin metaldan olan aksesuarlar və dəniz aksesuarları, belə desək, balıq qulağı və s. həmçinin mirvari daha aktual olacaq. Yəni, belə desək, minimalizmə daha çox üstünlüyü veriləcək. Çox gözəl Vəfa xanım, çox yararlı məlumatlar verdiniz. Şəxsən mən öz payıma deyirəm, belə düşünmürdüm, tamam əksini düşünürdüm. Ekran qarşısında izləyən xanımlar üçün də çox dolğun və düzgün məlumat oldu. Əslində, hər kəs, yəni indi bu bir inancdır, təbii ki, illərə və yaxud da büclərə inanmaq bu bir inancdır. İnsan özünü hansı geyimdə komfortlu, gözəl, sərbəst hiss edirsə, təbii ki, o geyimdə də qarşılaya bilər. Məsələn, bugün əgər bu ilin dəbində uzun geyimlərsə və yaxud da açıq-saçıq geyimlər deyilsə, amma onu geyinib özümü rahat hiss eləməyəcəmsə, daha sıxıntılı bir obrazda yeni ilə qədəm qoyacamsa, onu eləmərəm. Mən məsləhət görəm ki, hər kəs buradan özünə yaraşanı, özünü gözəl hiss elədiyi geyimdə qarşılasın. Təşəkkür edirik. Mən təşəkkür edirik. Vəfa xanım, sizi bura dəvət eləmək istəyirəm, zəhmət olmasa, sizə necə rahatdır və sizi qonaqlarımızla tanış eləmək istəyirəm bu masanın düzəlməzi üçün bizə kömək eləyən Bilqeyis xanım və yeni il makyajlarının bütün sirlərini bizə təqdim eləyən Aynur xanım. Əziz tamaşaçılar, sizə çox maraqlı bir məlumat da verəcəm. Son 3 ildə bildiyimiz kimi Vəfa xanım hamımızın çox sevdiyi, çox hörmət bəslədiyi adını çəkməyəcəm. Az sonra zaten siz onu efirimizdə görəcəksiniz. Gözəl bir insanın stili ilə məşğuldur. Bu da bizim bugünkü verilişin sürprizi olsun həm qonaqlar üçün, studiyada əyləşən, həm də ekran qarşısında bizi izləyən tamaşaçılar üçün. Respublikanın xalq artisti, megastar Faiq Ağayev studiyamızın qonağıdır.
Teşekkür ederim. Hoş geldiniz Tayyip Bey. Çok sağ olun, minnettarım efendim. Sizi stüdyomuzda görmekten aşırı memnunum. Çok sağ olun. Ben de çok sağ olun. Sizi salamlayıram, güzel hanımlarımızı salamlayıram. Bayramları qeyd edəcək deyənə sizin aranızda, gözəlliyi arasında olmağa çok belə sevinirəm ve çok memnunum, minnettarım. Buyurun sizi. Teşekkür ederim. Yerinizi alın. Qeyd eləmək istəyirəm ki, 29 dekabr bizim sevimlimiz Faiq Ağayevin doğum günü olub. Və mən çox xahiş edirəm bu təbriklərimizi də bizdən qəbul eləyəsiniz. Çox sağ olun, minnettarım. Biz sizi çox sevirik. Sizi çok sevənləri də sevindirmək istəyirik. Faiq Ağayevi burada tortla, gözəl bizim şiriniyyatımızla təbrik eləmək istəyirik. Bayram ərəfəsini də təsadüf etdiyinə görə Faiq bəy. Bu nə gözəllikdir belə. Gəlin bunu çevirəyə qoyun. Tamaşaçılarımız görsün ki, sizə ağır olar. Gəlin mən saxlayım. Biz siz o qədər F çox sevirik. Bu. Çox bəli, sağ olun. F.A'dır. Minnettar. Sizin pərəstişkarınızı. Çox sağ olun ayaq hanım. Minnettarım sizə. Tortu, mən biraz özümü narahat hiss edirəm çünki ağırlığı siz qaldırırsınız. Çox sağ olun, minnettarım sizə. Bu gözəl torta görə də, bu gözəl gül dəstəsinə də görə sizə çoxlu-çoxlu minnettarlığımı bildirirəm. Biz təşəkkür edirik ki, efirimizə gəldiniz. Yübileyimdir özdə. Bəli, zaten orada yazmışıq, yübileyiniz mübarək olsun. Çox sağ olun. Allah sizə sağlam ömür versin. Bu gözəlliyə görə, bu hədiyələrə görə, bu nəfis hədiyələrə görə çox-çox minnətdaram sizə. Minnətdar olmayın, siz bunların daha çoxuna, daha gözəlinə layiqsiniz. Yadımdadır indiki Heydər Əliyev adına sarayda 100% F.A. Biz hətta öyrəşmişdik ki, hər il Faiq bəy ad günü ərəfəsində silsilə konsertlər verəcək. İnandırım sizi ki, bir il xatırlayıram ki, mən o konsertlərin hər birinə getmişdim. Maşallah. O qədər sizi sevirdim və bugün də o sevgi böyüyə-böyüyə artır. Nə gözəl ki, bizim studiyamıza gəldiniz və bu şərəfə mən nail oldum ki, sizi təqdim elədim. Çox sağ olun, Ayxan xanım. Minnətdaram. Bilirsiniz ki, müəyyən məhdudiyyətlər var indi və mən də öyrəşmişəm ki, salon belə lor dilinə deyəcəm, ləbələb dolu olmalıdır. Amma indi bilirsiniz ki, 50%-lıq doluluq olmalıdır salonda. O da mənə biraz pis təsir eləyir. Dedim, eybi yox, biraz da gözləyək. İnşallah ki, bu bəlayla, hamılıqla bütün dünyada, bizim ölkəmizdə də yəni biz bitirəcəyik, bu bəladan uzaqlaşacaq. İnşallah, inşallah. Və onda yaxşı bir konsertlə qismət olsun. Çıxaram qarşınıza. Mütləq, çünki Faiq sevərlər səbirsizliklə bunu gözləyirlər. Çox sağ olun, minnətdaram sizə. Sizə maraqlı suallarımız var. Buyurun. Kimi səbirsizliklə sizi gözləyirdik. Buyurun. Faiq bəy, sizin ifanızda yəni, bütün mahnıları demək olar ki, əzbər bilirəm. Amma son illər bir də bütün mahnılara Faiq möhür vurub. Və bu möhür vurulmuş ifaları oxumaq çox çətindir və eyni zamanda məsuliyyət daşımalıdır, tələb edir. Amma son illər, baxırıq, gənc ifaçılar, mənim sizin ifanızda ən çox sevdiyim ifalardan biri səni əvəz eləmir mahnısıdır. Bəli. Faiq bəy nə dərəcədə qıraqdan izləyən bir möhürü vurulmuş əsəri gənc ifaçının ifasında bəyəndi mi? Bilirsiniz, bir çox ifaçılar ifa eləyib, Lalə Məmmədova da ifa etmişdi, Kamran Əmirli də ifa etmişdi. Bir çox insanlar öz Facebook və ya Instagram səhifələrində paylaşırlar. Təbii ki, bu xoşdur mənə. Və mən təbii ki, istəyirəm ki, 95-ci ildə işıq üzü görən mahnı yaşasın, yaşayışını davam eləsin və gənclər yaxşı oxuyanda, gözəl oxuyanda təbii ki, sevinirəm. Vaxt var idi, mən kiminsə mahnısını oxuyurdum, bugün artıq mən mahnılarımı oxuyurlar. Ona görə çox xoşhal olurum. Ümumiyyətlə, əgər istənilən söhbət məndən getmir, istənilən mahnıya münasibət düzgündürsə, əgər düzgün ifa edirlərsə, mənə ancaq sevindirir. Çox gözəl. Faiq bəy, kişidən yaş soruşmaq yəni, ayıb sayılmır, bunu da hamı bilir. 50 yaş, yəni... Maşallah, həqiqətən də maşallah. 50 yaş, bu 50 yaşda ömrünüzdə əminəm ki, çox hadisələr baş verib. Bunlar ən xırdaları, ən yadda qalanları, Faiq Ağayevi Faiq Ağayev edən hadisələr, ən az 5-i.
Azından 5 de yok, bir 10 da adam fikir eşit diyebilir. Mesela Bakı payızı. İndi çalışacağım birbirdeyim. İş onda da ki bu 50 ilimin düz 33'ünü ben sahne faaliyetindeyim ve tamaşaçılarımıza, dinleyicilerimize, halkımıza xidmət edirəm. Ve sənətimle bağlı çoxlu tabii ki məqamlar olub ki, onları sadalamaq olar. İlk elə siz dediğiniz kimi Bakı payızı müsabiqəsi ve orada qalibiyyətim. Daha sonra bir neçə beynəlxalq müsabiqəyə getdim və o da mənim sənət yolunda çox böyük rol oynadı. Azərbaycanın ən gənc əməkdar artisti oldum. Mənə ad veriləndə ən gənc mən idim. Allah qəni-qəni rəhmət eləsin. Böyük öndər Heydər Əliyevin imzasıyla əməkdar artisti adını aldım. Xalq artisti adını Cənab Prezident bu fəxri adı mənə fərmanıyla verəndə yenə də ən gənc xalq artisti idim. Və əgər sənətdən danışırıqsa çətindir, çünki biraz çeynə tüpür olan mövzudur, amma valideyindən soruşanda ki, hansı balabı daha çox sevirsən, çaşbaş qalır. Mənim üçün də bütün mahnılarım, bütün konsertlərim, kliplərim çox doğmadı, amma misal üçün indiyənə kimi o rekord qırılmayıb, 5 günlük solo konsert Heydər Əliyev sarayında. O da mənim üçün çox əziz və belə səciyyələnən bir hadisədir. 5-ini dedim. Nə gözəl. 5-ini dedim. Faiq bəy, Faiq Ağayev olaraq bir çox şeyə möhrünüzü vurmuşsunuz. Çox sağ olun. Son zamanlar bir fotosesiya elətdirdiniz. Hə. Yəni, kim müğənnilər arasında? Ümumiyyətlə ki, incəsənət aləmində belə bir necə deyim, cəsarətli addım heç kim etməmişdi. Bunu da siz etdiniz. Fikir kimdən gəldi? İdeya necə yarandı? 96-cı ildə o vaxt Şəms jurnalı var idi. Bax, indi danışdığınız fotosessiyanın bir kadrı 96-cı ildə artıq olmuşdu və o jurnalın üz qabığındaydı. Biz indi inşallah yanvar ayında təqdim edəcəm həm klipi, həm fotosessiyanı mənimlə bərabər artıq bayaqları dediniz, 3 ildir mənimlə çalışır Vəfa İsazadə, mənim stilistim kimi və çox böyük əmək var mənim işlərimdə. Biz belə qərara gəldik ki, komanda olaraq həmən o fotosessiyanı, fotosessiyada klip çəkilişi vaxtı çəkilib. Həm klipi, həm fotosessiyanı biz yanvarda inşallah tamaşaçılara, dinləyicilərə, əziz həmvətənlərimə təqdim edim. Amma iş ondadır ki, mən bu bir ay ərzində, dekabr ayı ərzində 4 fotosessiya etdim. 5-cisini hələlik deməyə, anons eləməyə. 4 fotosessiya elədim müxtəlif bizim fotoqraflarla. Dediyiniz o fotosessiyanı Niko Abbasov etdi. Niko ilə bizim artıq ikinci işimizdir. Bir fotosessiyanı Səfiyar Məcnun etdi və mən onu bax ötən günlərdə təqdim etdim. O da çox maraqlı fotosessiyadır. Birini İsmail Rzaev etdi. O komersiya çəkilişi idi, amma o da çox gözəl idi. Və dördüncü fotosessiya və fotosessiya da demək olmaz, The Most jurnalı üçün müsahibə keçirildi və çox maraqlı fotosessiya olundu. Onu da yəqindir ki, bu yaxın günlərdə inşallah görəcəksiniz. Mən ümumiyyətlə iş üçün acı gözəm. Mən çalışmağı sevirəm. Üstə gəl, mənim sənətim o qədər möcüzəvi, o qədər sehirli bir sənətdir ki, orada işləmək özü-özlüyündə ləzzətdir. Və bax, bu bir ay ərzində biz klip də çəkdik, 4 fotosessiya elədik. Maşallah, ilin sonuna kimi mən yanılmıramsa 12 verilişdə çəkildim. Bu veriliş nəsdən çıxırıq yavaş-yavaş, 13-cü verilişdir. Çox zövq alıram işləməkdən. Cəsarət, əgər insanın deməyə sözü varsa, ortaya hansısa bir gözəl layihə ilə çıxırsa, onda cəsarəti də olur. Çünki bilir ki, düzgün nəsə iş görür. Cəmaatın zövqünü oxşamaq üçün bir iş görür. Bax, xanımlarımız misal üçün, tamaşaçılarımız üçün gözəl yeni il masası dekora eləyiblər. Çox güzəl. Bax, onlar da işinə zövq qataraq, sevgi qataraq cəsarətlə bunu elədilər. Ümumiyyətlə, hər bir iş cəsarət tələb eləyər. Mən də ki, 33 ildir ki, elə cəsarət göstərə-göstərə gəlirəm də. Nə gözəl. Faiq bəy, bəs 2021-ci il nə kim iz qoydu sizin həyatınızda?
2021-ci il mənim yubileyimdir. Baxmayaraq ki, biz yenə də məhdudiyyətlər arasında məcbur xəstəliyə görə, pandemiyaya görə məhdudiyyətlər arasında yaşayırıq. Amma ilin ikinci yarısında artıq tədbirlər də icazəli oldu. Mən bir il yarımdır tamaşaçı görmürdüm. Çox darıxmışdım, yadırğamışdım hətta. Bax, o tamaşaçılarla büyük bir fasilədən sonra görüşmək səmimiyyətidir. Bu il ərzində mən yeni müəlliflərlə çalışmağa başladım. İndi mənim sound prodüserim çox sevdiyimiz rapçidir, çox məşhur rapçidir. Promete ilə bərabər bir neçə layihə hazırladıq. Rapperlərlə çalışıram. Orxan Qarabasma mənim həmkarım müğənni Kazımcanla mənə indicə ifa elədiyim Aman mahnısını yazdı. Daha sonra daha bir rapperimiz Rıza ilə Deyə mahnısını lentə aldıq. Onun klipi və fotosessiyası inşallah yanvarda çıxacaq. Çoxlu maraqlı çıxışlarım oldu. Həm Azərbaycanda, həm Azərbaycan hüdudlarından uzaqda çıxış etdim. Təbii ki, bir növ dustaq idi də biz. Məcbur dustaq idi. Və bu dustaqlıqdan çıxıb, bax, o mahnı oxumaq, cəmatın əhval-ruhiyyəsini yaxşılaşdırmaq şansı gəlmə düşdü. Bax, 21 onunla yadımda qaldı. Nə gözəl. Faik bəy, mahnı oxumaq demişkən, sizi bir daha sevimli mahnımızı ifa edeyim. Əldə bir qədəh şərab kimi tanıdığınız, amma səni əvəz eləmək.
Teşekkür ederim. Ben çok teşekkür ederim. İfa yeni aranjmanda da çok muhteşem oldu. Bu artık bu mahnının orijinaldan sonra ikinci remixidir. İlk remixi elə ilk aranjmançı Yaşar Baxış eləmişdi 2016-cı ildə, amma 2018-dən mən Nadir Naxtulla bizim məşhur reperimiz, gözəl artistlə çalışmağa başlamışam. Həm aranjmançı kimi, həm bəstəkar kimi mənlə çalışır və bu mahnıya qayıtmaq bəyləri soruşduz ki, gənc müğənnilər oxuyanda, mən axı onu özüm də yeni versiyada oxuyanda çox böyük məsuliyyət daşıyıram, çünki bir yaddaş var. O mahnının orijinalı bir neçə nəslin yaddaşında elə necə var elə qalıb. Yeni yanaşma adətən biraz belə təhlükəli olur, amma bu dəfə alınıb. Və təşəkkür edirəm. Və inşallah ki, 2022-ci ildə bir neçə köhnə mahnının yeni versiyalarını işləyəcəksiniz. Nə gözəl, səbirsizliklə gözləyirik. Çünki sizin ifanızda bütün mahnıların, hər əsinin öz yeri var. Elə bir mahnı yoxdur ki, unudulsun. Həqiqətən bu belədir. İfa ola bilər, tez-tez səslənməsin, amma hər dəfə yeniləyəndə, indi də özünüz qeyd elədiniz, köhnə mahnılarınız yeni aranjmanda oxuyacaqsınız çox güman ki. İnşallah, Dönmə Geri mahnısının yeni versiyası gələcək. 92-ci ildə ifa etmişdim Gəl Gülüm adlı bir mahnını. Onun yeni versiyası gələcək, daha iki mənim öz repertuarımda 90-larda ifa etdiyim mahnılar var ki, bax, öz repertuarımdan onları yenidən ifa eləcəm və təzə mahnılar, çoxlu təzə mahnılar var. Nə gözəl, mən istəyərdim, masada eləşən xanımlarımıza da müraciət edəm. Mən əminəm ki, onlar da sizi çox sevirlər. Çox sağ olsunlar, minnətdarım. Yəni, sizi sevmək mümkün deyil. Sizin bəlkə xanımda sualınız var, Faiq bəyə. Sizdən bir verilişdə olduğum üçün, əfirdə olduğum üçün təşəkkür edirəm. Sizi görmək həmşə bol enerji alıram sizdən. Çox sağ olun. Sizə təşəkkürümü bildirirəm. Deyirlər, gözəllik ondur, 9-u dondur, elə mi? Bax, o gözəlliyi yaratmaq adətən xanımların işidir. Misal üçün, yenə deyirəm, bax, bu masanı ki, necə gözəl, nəfis hazırlamışsınız, qəlbinizdən xəbər verir. Və misal üçün, Vəfa ilə mən 3 ildir işləyirəm, 5 ildə biz tanışıq, dostluq eləyirik. Amma sizin əl işlərinizlə, sizin, deyək ki, tamaşaçılarımıza təqdim etdiyiniz bu gözəlliklə tanış olanda mənim də sizə təşəkkürüm düşür. Mən də sizə təşəkkür etmək istəyirəm. Çox sağ olun, var olun. Biz təşəkkür edirik sizə. Əgər sizə zəhmət olmasa, bir mətbəximizə də keçəyin. Görək. Bildiyimiz kimi... Görək burada nə hazır. Nə hazırırsınız siz? Nə hazırlayacaq? Xoş gördük sizi mətbəximizdə. Təşəkkür. Salat hazırlayacağım. Mən bilirəm ki, bizim Azərbaycan xanımlarımız nə qədər də desək ki, standartlardan uzaq olaq, nə bilim, aş pişirməyətdə olmaq, biz aşsız da olmasız. Yox, nə danışsın. Yeni süfrəsi heç vaxtı qeyd eləm. Mən nə qədər desəm də bu mümkün deyil. Ona görə də alternativ olaraq iki cür salatı stolun üstünə təqdim, solun üstü üçün təqdim eləmək üçün sizin gözünüzün qarşınızda tez bir zamanda 15-20 dəqiqədə hazırlayacağım. Bunun üçün bizə nə lazımdır? Lobya salatı üçün konservə olunmuş istədiyiniz növdə lobya, mən qırmızı qara lobyanı bəyənirəm. Cəfəri, qoz üyüdülmüş və qırmızı soğan. Qırmızı soğanı bir az pörtlədəcəm, onu qatacam onun içinə, super bir salat olacaq. Və ikinci salatımız? İkinci salatımız lavaşın içində toyuq salatıdır. Mayonez, bir də şüyüd, yumurta və toyuğun döşəti lazımdır. Və bir də ki, pomidor. Onu bəzəmək üçün. Onu siz daxtınız, amma bəzəmək. Lavaşı... Deməli, bir qat lavaşı mayonezləyirik. Qısaca tez danışıram, onu eləyəndə kamerada göstərəcəm. Mayonezləyirik, toyuğun döşətini əlavə eləyirik. Amma əvvəlcədən mən belə görürəm ki, siz onu artıq didmiş suəti. Bəli, didməmişəm, doğramışam. Onda bəkəm əl altında durmuyaq, sizə mayonezləyirik. Yox, mayonezləyirik, mənim üçün xoşdur. Amma mən işimə başlamalıyam ki, tez-tez çatdırmalıyam. Zəhmət olmasa sizi qarşı basınıza. Dedim axı, mani olmayaq, mani olmayaq. Təəssüf ki, verilişimizin sonuna yaxınlaşırıq. Bax, necə tez gəldi keçdi, heç hiss eləmədim. Siz də, sizcə də elə deyilmi, Faiq bəy? Məncə də çox gözəl keçdi, mən fürsətdən istifadə edib. Xalqımızı həm yeni il münasibəti ilə, həm dünya Azərbaycanlılarını, həm rəylik günü münasibəti ilə təbrik etmək istəyirəm. Qoy ilimiz elə zəfərli olsun, qələbəli olsun. Və birlik göstərək həmişə, dəmir yumruq olaq, xalqımıza, millətimizə, ölkəmizə ən xoş arzular
ən gözəl arzular səsləndirmək istəyirəm. Var olsun Azərbaycan, bayramlarımız mübarək. Təşəkkür edirəm. Xanımlar, sizin də təbriklərinizi alaq, Aynur xanım. Mən bir daha Dünya Azərbaycanlıların Həmrəylik gününü təbrik edirəm. Yeni ilimiz uğurlu olsun. Bu pandemiyadan bir dəfə canımız qutarsın. Bu 2022 yanımıza uğur gətirsin. Vəfa xanım. Mən də təbriklərə qoşuluram. Həm Dünya Azərbaycanlıların Həmrəylik gününü təbrik edirəm. Hər kəsə can sağlığı arzulayıram. Sağlam olaq, xəstələnməyək və ümid edirəm ki, gələnlə artıq pandemiyadan azad olarıq və daha gözəl İnşallah. Bir həyat sürərik. Təşəkkür edirəm. İnşallah. Bilqeyis xanım. Mən də təbriklərə qoşuluram. Xalqımızı həm qarşıdan gələn yeni il, həm Dünya Azərbaycanlılarının Həmrəylik günü münasibəti ilə təbrik edirəm. İnşallah ki, köhnə həyatımıza qayıdaq, pandemiya son olsun. Yəni məclislərimiz, Faiq bəy vurğuladığı kimi konsertlərimiz əvvəlki formada olmasını arzulayıram. Təbriklərimizi dinlədik. Son olaraq istərdim, 2022-ni necə görmək istəyirsiniz? Təbii ki, bunu təbriklərdə dediniz. İşıqlı, nurlu, sevinç dolu, ruzi dolu, gülüş dolu görmək istəyirəm. Sağlamlıq dolu. Təbii ki, ən başında da bütün bunların dadını çıxartmaq üçün insan gərək sağlam olsun. Sağlam olun, Vəfa xanım da bunu dedi, bütün qonaqlarımız da bunu dedi. Təbii ki, belə qəşəng, gözəl, rahat, uğurlarla dolu bir il olsun kimliyə. Amin deyirik, amin deyirik. Sağlam bir dünyaya çıxaq ki, ən azından sevdiyimiz sənətkarların konsertinə gedə bilək. Mən istəyirəm artıq mətbəxə keçəm. Nərvin, yavaş-yavaş sənə yaxınlaşıram. Nə qədər yoxdur sənə gəlmək məcburiyyətindəyəm. Çünki sizin vaxtına az qalıb. Mən təbrik. Də öz növbəmdə bütün xalqımızın Həmrəylik gününü təbrik eləyirəm və bütün problemlərdən uzaq bir il arzulayıram. İnşallah ki, bu il elə olar. Ruletimiz artıq hazırdır. Hı-hı. Sadəcə olaraq Bilqeyis xanımı bura köməyə çağıracam. Yeni il dekoru ilə bizim ruletimiz, toyuq ruletini. Bunu toyuq ruleti də adlandırmaq olar. Lavaş içi toyuq salatı da adlandırmaq. Kim necə istəyir, elə də adlandıra bilər. Və ikinci soğanı deməli çox qızartmırıq, pörtlədirik və bunların hamısını qarışdırıb super bir salat əldə edirik. Bu qədər ayam. Çox gözəl. Siz onda Bilqeyis xanımla birgə salatımızın dekoru ilə məşğul olun. Mən isə öz növbəmdə Faiq bəyin ifasını dinləmək istəyirəm. Çünki inanmıram bu fürsət yaxın gələcəkdə bir də mənə qismət olar. İnşallah olar. Əgər biz yeni ildən, qələbədən, zəfərdən danışdıqsa, Heydər Əliyevin məşhur kəlamı yadıma düşdü. Mən fəxr edirəm ki, mən azərbaycanlıyam. Bu kəlamı indi hamı böyük şövqlə və artıq haqqı olaraq, çünki qalibi söyləyirik. Böyük məmnuniyyətlə sən qalibsən mahnısı ilə finala çıxmaq istəyirəm. Bu verilişin sonunda məhz bu mahnı səslənsin. Xanım İsmail qızının mahnısıdır, sözləri də, musiqisi də Xanım İsmail qızıya aiddir. Daima qalib olaq. Amin. Buyurun.